koyacaksınız. Benim için çok şereftir. Eyni zamanda çok büyük mesuliyettir ki ben sizlerin karşısında bugün bu romanları beğendim. Önce ben bizim değerli yazımız, örmətli Azerbaycan'da kitabları en çok satan yazımız olan Varis Məlimə'ye xüsusi təşəkkürümü bildirirəm ki, o belə gözəl bir şəraiti gənclərə, bizlərə təqdim edib. Və eyni zamanda mən çalışacağım ki və çalışıram ki həmişə oxucularımı, izləyicilərimi ümumiyyətlə hər kəsin etimadını doğrultam. Bu mənim üçün böyük məsuliyyətdir. Yəni yazmaq elə bir şeydir ki, hələ qələm alırsansa sadəcə özün üçün alırsan. Dron maşınlar ixtira olundu, nə oldu, nə olundu, ancaq 3 kitab var ki, bildiyiniz kimi, 3 səmavi kitab, o cümlədən başda da bizim Quran-ı Kərim durmaqla, milyon tirajlarla yenə çap olunur. Niyyəti, ailənin də intellektuallığı, evdə olan kitablarla. Gələn adam birinci növbədə hər bir ailəyə baxırdı ki, bu mədəniyyətdə ailədir. Çünki kitablarla baxırdı, görürdü. O ailəyə qiymət verirdi ki, bu ailə ziyalı ailədir. İndi məsələn gənclərə deyirik ki, kitab alaq, gətirək, hədiyə kimi kitab gətirirsən, görürsən, o gənclər düz hamısını deyə bilmərəm, qəbul etmir ki, mənə bir hədiyə gətirmişsən bu kitab. Görürüm, qəbul etmir o kitabı. Mən çox sağ olun, Vahid Məlim, sizə minnətdarım bildirirəm. Sosial şəbəkə vasitəsilə. Yəni, özü ilə şəxsi tanışdığım birinci dəfədir. Qiyabı olaraq halal olsun. Mən onun valideynlərinin qarşısında baş əyirəm. Belə gənclərimizin olması bizlər üçün, Azərbaycanımız üçün çox büyük. Mən istəyərdim ki, belə gənclərin ardıcıllığı çox olsun. Belə yazanlarımız, belə dünya görüşlü gənclərimiz olması çox yaxşıdır. Şeiriyyət, ədəbiyyat indi mənə qabaqda danışdılar. Elə bir şeydir ki, insan onu duymasa yaza bilmir. Duymaq lazımdır. Musiqi də onun kimidir. Musiqini duymayan adam durduğu yerdə, necə deyim, uzun uzadı oturar, nəyəsə oxuyar. Amma onu duymasa, onu ürəkdən gəlməsə, onu canlı ifa edə bilməz və heç kəsə çatdıra bilməz. Yazıçılıq da belə bir şeydir, yazarlıq da belə bir şeydir. İnsan duymasa, görməsə, ətrafındakı şeylərə reaksiya verməsə, heç zaman onun ürəyindən gələn sözlər onun dodağına, qəlbinə gəlməz. Mən adımı çəkdi. Deməli, xahiş elədim ki, Aqsaqqal bayaq mənim adımı bilmədi. Özü kitab oxuyandı. Mənə biraz şey gəldi, uşaqlar dedim, mənə bir dənə kitab gətirin, Aqsaqqala hədiyə eləyəcəm. Onlar 4 dənə gətirdilər vaxtdan. Və mən də 4 nəfərə bu kitabları Habibin tədbirində, yəni ev yiyəsi olaraq bizim həm öz adından, həm də Azər kitab adından hədiyə eləmək istəyirəm. Bu kitab Qırmızı Ləçəklər Azərbaycanda ilk dəfə, yəni dövlət yaxşıya roman sifariş verildi. Bu romanı deməli hal-hazırda Heydər Əliyev fondu, bu Leyla xanımın kampaniyasıdır, Xocalı Ədalət. Dünyaya tərcümə olunub, yayılır. Deməli, mənə sifariş olundu ki, Xocalı haqqında elə bir bestseller yaz ki, dünya oxusun. Sözün düzü bir müddət risk edib buna gelmədim. Ancaq sonra mövzu gəldi ki, deməli, Azərbaycanın milli qəhrəman, Şəhidlər Xiyabanında uyuyan ilk Azərbaycanlı Xocalı aeroportunun komendantı olmuş Ərif Hacıyevin həyatı deməli, onun həyat yoldaşı Belarus olub, Galina Manko. Onların həyatını öyrənəndən sonra gördüm ki, eynən Əli və Nino kimi bir roman yazıb Azərbaycanın Xocalı tarixini bir sevgi romanının içində. Yəni, dünya oxucusuna biz Xocalı adında nəsə yazsa oxumayacaq. Ancaq müharibəni yarımçıq kəsdiyi gerçək bir sevgi əhvalatı adıyla bu roman oxundu, sevildi. Və mən bunu ən birinci istəyərdim, mənim adımı deməyən bu aqsaqqala verim ki, bundan sonra oxusun onu və tanış olsun ki, yəni, buyurun. Sonra deməli, bədii qiraət ustası. Varis müəllim, mən sizi şəxsən tanımasam da
Sizin sonunuz olan ümitlerdir eseriniz okumuşum. Çok sevindim sizi görmemden, tanımakla. Halbim ve halbim da çok sevinirim ki sizin kimi təcrübəli bir yazısından məsləhətlər alır, öz töhfələrinizi verirsiniz. Burada olan hər kəsə təşəkkür edirəm. Yazıçılar, şairlər həmişə ilhamlı olmaq üçün, bunlar əsərləri meydana gətirmək üçün hansısa mənbələrdən ilham alırlar, nələrdənsə qaynaqlanırlar, istifadə edirlər. Azərbaycan tarixində də həmişə sevgidən və qəhrəmanlıqlardan çox yazılıb. Abi müəllim, sevgidən başlamışsınız, Allah davamını gətirsin. İnşallah ki, bundan sonra mənim gözləntim bir oxucu olaraq qəhrəmanlıq mövzusunda olar. Çünki bəzi, baxıram burada cavanlarımızdan, mükafatlardan çox danışırlar. Mən düşünürəm ki, sizin ən böyük mükafatınız insanların rəyinə yol tapmağınızdır. Şam işığı yandırılan olub, özümü elə bir, belə deyək, eksperim, mənk edəmişəm. Tam bir şeyər də gözəldir. Mən müasir texnologiyanın çox tərəfdarıyam. Bugünün süni intellekt dövrü gəlir. Az vaxta gələcəkdə ola bilər ki, Ülviyyə xanıma, Ülviyyə xanım gözəl qiraətçidir, eyni zamanda gözəl yazardır, gənc yazarımızdır. Zəhmət olmasa, Ülviyyə xanım, siz buyurun. Birinci hər bir kəsi salamlayıram və sizin kimi ziyalarla bir arada olmaq həqiqətən çox xoşdur. Dəyərli ziyalarımız çox gözəl çıxış etdi və onlardan sonra düzdür, danışmaq biraz asan deyil, üzr istəyirəm, amma öz fikirlərimi çatdıracağam. Habib bəyi demək olar ki, biz çoxdan da tanıyırıq. Mən Habib bəy dedik ki, şeirləri, ədəbiyyatı çox sevirəm. Və Habib bəyin gözəl şeirlərini dəfələrlə qiraət etmişəm. Və deyərdim ki, izləyicilər şeiri daha çox sevirlər. Və Habib bəyin yaradıcılığında şeirdən əlavə hekayələrini də oxumuşam və romanı isə möhtəşəmdir. Və Habib bəyin roman haqqında Varis dəyərli yazarımızla gözəl fikirlər söylədi. Onun qədər söyləyə bilməsəm də biraz fikirlərimi çatdıracağam. İlk növbədə romanda məni çəkən nə oldu? Romanın girişində söz haqqında məlumat verilmişdi və bu girişində artıq mən anladım ki, bu möhtəşəm roman olacaq. Çünki bizim həyatımız, qurban olduğumuz Allah ol dedi və bu sözdə yarandı. Və bu romanı oxuyanda artıq bədənimə gizli bir titrəmə gəldi ki, bəli, Əbu Fəz qızı, bu möhtəşəm bir roman olacaq. Və sonra proloqa keçdik və proloqda da Atəkinin çox gözəl bədii portreti çizilmişdi. Biz artıq bu xanımın xarici görkəmini gördük və mən anladım ki, bir yazıcı, yaradıcı təxəyyülümdə bu onun xarici görünüşü deyil. Deməli, Habib bəy, Atəkin xanımın xarici görünüşü ilə daxili vəhdətdə götürmüşdü və xanımın daxili ilə xarici çox gözəl idi. Düzdür, onun həyatı yaxşı olmadı. Belə bir fəlsəfə var ki, yaxşılar müəyyən müddətdə əzab çəkir, sonunda mükafatını alır. Düzdür, Atəkinimiz əzab çəkdi, amma öz məhəbbətinin gücü ilə. Onun həm ata tərəfi, həm də ana tərəfi çox oxumuş, yazan bir insanlar olmuşdu. Bəli, qabaq abim soruşdur, dedim, abi, bizim içimizdən mühəndisə çıxar, bizlərdən. Çünki gen deyilən bir şey var. Bu bizdən asılı deyil ki, bu gendən gəlir. Abilə arzulayıram, sağ olsun. Gənclərə də biraz sərbah, sadə dillə danışdım. Sadə dillə yazsın, daha oxunur. Birini də deyim, hər bir adamın, insanın bizim dövrümüzdə kitabxanamız var idi ayrı. Vallahi üzül istəyəm. Əlifba dəyişdim, iki torba kitabı eləcə verdim adama. Bu günə kimi də harada səhərlənir. Biz cavanlar, yoldaşlarımız arasında mübarizə aparırdı ki, görürsün ki, əflin kəsəcə London kitabı var idi. Bir dənə kitabı olub, adam kitablarla bərabər yandırıblar. Bircə dənə kitabı, ay, bunda filin kəsəcə bu kitab. Haradasa 2015-2016-cıdan izləyirəm Habib müəllimi. Biraz həyəcan istəyirəm. Uğur arzu edirəm sizə. Varis müəllimi də şəxsən tanıdığım üçün qürurluyam bugünkü gündə. Sizinlə sonuncu öncəlikləri kitabınızı oxumuşam, çox təsirlənmişəm. Ucar rayonundan gəlib. Uzaq, üzr istəyirəm. Bugün bu təqdimatda iştirak edilmək həqiqətən mənə qismət olduğu üçün bir daha görürəm. Sağ ol, sağ ol. Çox sağ ol, gəldiniz, iştirak edəldiniz. İndi hamını
bizim balaca uşaqlar yaxşı musiqi nömrələri hazırlayıblar. Çay süfrəsinə və o musiqiləri dinləməyə dəvət edirəm. Fürsətdən istifadə edib öz adımdan mən burada bir neçə oxucum adımı çəkdi. Deməli, xahiş elədim ki, Aksaqqal bayaq mənim adımı bilmədi. Özü kitab oxuyandı. Mənə biraz şey gəldi, uşaqlar deyim, mənə bir dənə kitab gətirin, Aksaqqala hədiyə eləyəcəm. Onlar 4 dənə gətirdilər bəxtdən. Və mən də 4 nəfərə bu kitabları Habilin tədbirində, yəni ev yiyəsi olaraq bizim həm öz adımdan, həm də Azər kitab adından hədiyə eləmək istəyirəm. Bu kitab Qırmızı Ləçəklər Azərbaycanda ilk dəfə, yəni dövlət yazıçıya roman sifariş verildi. Bu romanı deməli hal-hazırda Heydər Əliyev fondu, bu Leyla xanımın kampaniyasıdır, Xocalıya Ədalət. Bu dünyaya tərcümə olunub, yayılır. Deməli, mənə sifariş olundu ki, Xocalı haqqında elə bir bestseller yaz ki, dünya oxusun. Sözün düzü bir müddət risk edib buna gelmədim. Ancaq sonra mövzu gəldi ki, deməli, Azərbaycanın milli qəhrəmanı, Şəhidlər Xiyabanında uyuyan ilk Azərbaycanlı Xocalı aeroportunun komendantı olmuş Ərif Hacıyevin həyatı deməli, onun həyat yoldaşı Belarus olub, Galina Manko. Onların həyatını öyrənəndən sonra gördüm ki, eynən Əli və Nino kimi bir roman yazıb Azərbaycanın Xocalı tarixini bir sevgi romanının içində. Yəni, dünya oxucusuna biz Xocalı adında nəsə yazsaq oxumayacaq. Ancaq müharibənin yarımçıq kəsdiyi gerçək bir sevgi əhvalatı adıyla bu roman oxundu, sevildi. Və mən bunu ən birinci istəyərdim, mənim adımı deməyən bu aqsaqqala verim ki, bundan sonra oxusun onu və tanış olsun ki, yəni, buyurun. Sonra deməli, bədii qiraət ustası xanım, mənim romanımı oxuyan xanım. Sözüm var, ölüm öldü, onu ölümsüzlər öldür. Ölüm cismani mənada da var, mənəvi mənada. Bu gün bəşəriyyətimizi mənəvi öldürmək istəyənlər var, nə ki cismani. Amma xeyir qüvvələr buna yol verməyəcək. Nə qədər ki bu məclisdə, hələ kiçikdən başlayaraq, amma kiçik olsa da, kiçiklikdən zəhlənin içində bir dərya var. Və mən sözü verirəm Ülviyə xanıma. Ülviyə xanım gözəl qirayətçidir. Mənə qəmgin deyirsən. Özündən xəbərim var. Gülüşlərin saxtadır. Mən yaxşıyam deyirsən. Bəhbəhlə tərifləyib, ağrı acı yeyirsən. Kədərlən əlbir olan gözündən xəbərim var. Susuz bir məskən seçib, elə gönçə salınsan. Məcbur asılı qalan, bəxtsiz qırıq qovmusan. Mən xoşbəxtəm söyləyib, qəmə aşiq olmusan. Bu nə sözlü deyirsən? Sözündən xəbərim var. Məğrurdu bu qaməti, çınarlar tək boyatıb. Sınıq qəlbin beyninlən bir-birinə əl qatıb. Günəşdən od götürən, eşkin səmaya çatıb. Yanırsan səssiz-səssiz, közündən xəbərim var. Közündən xəbərim var. Çox sağ olun, çəkilir. Şamışıq iləndirilən, olub, özümlə elə bir belə deyək, eksperiment edəmişəm. Bilgisayar da gözəldir. Mən müasir texnologiyanın çox tərəfdarıyam. Bu gün süni intellekt dövrü gəlir. Az vaxtda gələcəkdə ola bilər ki, sözüm var, ölüm öldü, onu ölümsüzlər öldür. Ölüm cismani mənada da var, mənəvi mənada. Bu gün bəşəriyyətimizi mənəvi öldürmək istəyənlər var, nəinki cismani. Amma xeyir qüvvələr buna yol verməyəcək. Nə qədər ki bu məclisdə, hələ kiçikdən başlayaraq, amma kiçik olsa da, kiçiklikdən zəhlənin içində bir dərya var. Və mən sözü verirəm Ülviyə xanıma. Ülviyə xanım gözəl qirayətçidir. Çünki mən də fəxr edirəm, əmim oğludur və burada tanımadığım, amma əfəndilər dediyiniz, yəni nəsildən tanıdım. Atamın əmələri də buradaymış. Biraz da həyəcanlanmışdım, doluqsunmuşdum. Habilə də uğurlar arzulayıram, doğrudan fəxr edirəm. Onun atası da mənim ən sevimli əmlərimdəndir. Yəni, anası da buradadır. O evin tək oğlu olubdur. Amma maşallah, heç də
Bilirəm necə böyüyübdü, amma heç də ərköyün uşaqlardan olmayıbdı. Maşallah, sabahlı, tərbiyəli, çox yaxşı oğlandı, yaxşı böyüyübdü. Maşallah, uğurlarına da sevinirəm. Hər zaman mən də onu izləyirəm, fəxr edirəm. Uğurlar bol olsun, hamınıza da çox sağ olun sahib gəldiyiniz üçün. Biz orada alınan ərazilərdə, uşaqlar bahçədə, hər hansı bir evlərə girəndə kitabı adi yerə, necə deyim, yerə düşməklə icazə vermirdi. Yəni, bizim yəni, biraz ayıb gəlirdi bu şeylə. Yəni, hər hansı bir evə girəndə ilk baxdığımız şeylə kitab olurdu. Yəni, bir də Oskar mükafatına görə dediniz, Abin Yaşar özü Qalatasaray yazar keşidi. O vaxt Arda Turan Barcelona'ya getməmişdən qabaq demişdi ki, mən istəyərəm Barcelona'da oynayayım, heç kim inanmırdı. Amma hal-hazırda Barcelona'da oynadı və Türkiyənin, necə deyim, güclü oyunçularından biri hesab oldu. Yəni, inşallah ki, bizə necə də indi inandırıcı gəlməsə də gələcəkdir, inşallah. Yəni, bu sözü burada deyib. İnandırıcı gəlir, niyə, niyə? Yəni, Oskar mükafatını alır. Yəni, Arda Turan getməmişdən qalandı, inandırıcı deyildi, bu mən də dedim. Yəni, biz onun nə dərəcədə, necə deyim, böyük bir insan olduğunu bilirik. Burada Məhməd Səhmanın Hər Şey Səninlə Başlar kitabında bir söz var. Orada bir belə bir şey göstərib ki, hovuzun içinə bir böyük balina, bir də xırda balıqlar atıblar. Həmin o balina xırda balıqlar yiyir, sonradan aradan divarı pərdəni götürürlər. Bir müddət balina həmin o balıqlara yaxın gəlmir və qorxur bu səddaşmağa görə. Yəni, bizdə də bəzi səddlər çoxdur. Abil Yaşar'a da o səddləri inanla qırmalı və necə deyim, sənətində irəliməyə arzu edir. Təşəkkür edirəm. Doğrudan hiç gözləmədim, mənə bir söz verirlər. Çox sağ olsun Abili. Mən də həyəcanlıyam, çünki mən də fəxt edirəm. Əmim oğludur. Burada tanımadığım, amma əfəndilər dediyiniz, yəni nəsildənik tanıdım. Atamın əmələləri də buradaymış. Biraz da həyəcanlanmışdım, da oxusunmuşdum. Habilə də uğurlar arzulayıram, doğrudan fəxr edirəm. Onun atası da mənim ən sevimli əmlərimdəndir. Yəni, anası da buradadır. O evin tək oğlu olubdur. Amma maşallah, heç də bilirəm necə böyüyübdü, amma heç də ərköyün uşaqlardan olmayıbdı. Maşallah, sabahlı, tərbiyəli, çox yaxşı oğlandı, yaxşı böyüyübdü. Maşallah, uğurlarına da sevinirəm. Hər zaman mən də onu izləyirəm, fəxt edirəm. Uğurlar bol olsun, hamınıza da çox sağ olun sahib gəldiyiniz üçün. Oturduğunuz, durduğun adamı tanıdıyım. Mən onu arzuyuram, bacım oğluna. Kurgu yaxşı kurubdur, hiss olunur, hamısı alicalı insanlardır, xanımlardır, bəylərdir. Arzum odur ki, səsi daha ucalara gəlsin. Mən bir dayı kimi təxir eləyərəm, şad olaram, nə kömək əlindən gəl eləyərəm. Öpürəm onun barını. Gözəl şeylərin dəfələrlə qirayət etmişəm və deyərdim ki, izləyicilər şeiri daha çox sevirlər. Və Habil bəyin yaradıcılığında şeirdən əlavə hekayələrini də oxumuşam və romanı isə möhtəşəmdir. Və Habil bəyin roman haqqında Varis dəyərli yazarımız da gözəl fikirlər söylədi. Onu qədər söyləyə bilməsəm də biraz fikirlərimi çatdıracağam. İlk növbədə romanda məni çəkən nə oldu? Doğrudan hiç gözləmədim, mənə bir söz verirlər. Çox sağ olsun Habili.
Mən də həyəcanlıyam, çünki mən də fəxr edirəm. Əmim oğlu doğdur. Burada tanımadığım ama əfəndilər dediyiniz, yəni nəsildənik tanıdım. Atamın əmələri də buradaymış. Biraz da həyəcanlanmışdım, doluqsunmuşdum. Habilə də uğurlar arzulayıram, doğrudan fəxr edirəm. Onun atası da mənim ən sevimli əmlərimdəndir. Yəni, anası da buradadır. O evin tək oğlu olubdur. Amma maşallah, heç də bilirəm necə böyüyübdür, amma heç də ərköyün uşaqlardan olmayıbdır. Maşallah, sabahlı, tərbiyəli, çox yaxşı oğlandır, yaxşı böyüyübdür. Maşallah, uğurlarına da sevinirəm. Hər zaman mən də onu izləyirəm, təxri edirəm. Uğurlar bol olsun, hamınıza da çox sağ olun sahib gəldiyiniz üçün. Təşəkkür edirəm.